hayatımızda son pandemiya olmayacak. Bu sözleri Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru səsləndirib. İnanmaq çətindir ki, bir il əvvəl COVID-19 barədə məlumatsız idik. Son 12 ay ərzində dünyamız alt üst oldu. Koronavirusun fəsadları öz hüdudlarından kənara çıxdı. Cəmiyyətlər və iqtisadiyyatların gələcək inkişafına təsir göstərdi, deyə baş direktor bildirib. İldə yayılan virus həyatımızda son pandemiya olmayacağını da əlavə edən üst rəhbəri bu səbəbdən dünya ölkələri səhiyyə sistemlərini gücləndirməli və yeni fövqəladə vəziyyətlərə hazır olmalı olduqlarını qeyd edib.